Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Bugünkü qonağımız Bakı Dövlət Universitetinin Milli Mətbuat Tarixi Kafedrasının müdürü, professor, ustad jurnalist Cahangir Məmmətlidir. Hoş gəlmisiniz Cahangir müəllim. Sağ olun, teşekkür ederim. Var olun. Necəsiniz müəllim? Sağ olun. Bu doğma yerdə adam necə olar? Bura mənim həyatımın, fəaliyyətimin ən doğma nöqtələrindən biridir. Ağdam rayonunun Novruzlu kəndindənsiniz. İşğaldan azad ediləndən sonra doğma kəndinizə baş çəkə bildinizmi? Bildiyim qədər həm də Novruzlu kəndi hazırda minalanmış bir ərazidir həm də. Hər bir kəndlinin böyük vətəni onun doğulduğu, boya başa çatdığı kəndindən başlayır. Hı-hı. Hər bir şəhərinin böyük vətəni onun doğulduğu, böyüdüyü o böyük şəhərin məhəlləsindən başlayır ki, orada böyüyüb o. Novruzlu mənim mikro vətənimdir. Ona görə də o kəndin işğalda olmağı 30 il müddətində mənim ömrümə 30 ili yazmıydı. O kəndi alan adam, o kəndi mənə qaytaran insan, Ali Baş Komandan mənimdir. Ona görə mənim prezidentim deyirəm. Mən 60 il bu şəhərdə yaşadım. Mən şəhərli ola bilmədim. Çünki o kənd o qədər mənim üçün əziz və o kəndin adamları, o kəndin ləhcəsi, dialekti, dili, üslubu o kənddən mən aralana bilmərəm. Çünki o kəndin məktəbində Xudu Məmmədov kimi bir alim oxuyub. O kəndin məktəbindən çox böyük insanlar, Rafiq Əliyev kimi oradan bir alim çıxıb, bütün dünyada məlum bir insandır. O kəndin məktəbindən Əli Əmirli kimi bir yazıcı günləri, həm yazıcıdır, həm rejissordur, dramaturgdur. Axırıncı dəfə mənim nə vaxt getmişsiniz o kəndə? Elə o kənd alınandan bir az sonra Mir Şahin, mənim ən əziz tələbəm və necə deyərlər, hər yaradıcılığını izlədiyim bir adam bir gün bana dedi ki, gəl sən aparacaq Ağdama və sən aparacaq kəndimizə. Qafqaz İnfonun demək, rəhbəri Elbrus Erud oydu, mən idim, Mir Şahin idim, mən apardılar kəndə. Birinci torpağa ayağımı bastım. O torpağa ayaq qoymaq Məkkədən mənə əzizdir, qoy kimsə inciməsin məndən. O qədər o mənə doğmadı o torpaq. Ümumiyyətcə torpaq hər şeydən əzizdir də. İkincisi də, məni elə adamlar aparmışdı ki, bunlar öz fəaliyyətləri ilə də Azərbaycan jurnalistikasında fenomen rol oynayan adamlardır. Getmişik kəndə, bütün o günü çəkiblər və qayıtmışıq axşam, sabahsı axşam Mir Şahin mağazan gelir ki, film eləmişik. Filmin adı da belədir. 80 il Ağdamın altında. Mənim 80 yaşıma həsr eləmişdilər onu. Məlim, Novruzlu kəndi həm də minalanmışdı da. Siz ehtiyat eləmədinizmi, gəzə bildinizmi kəndi heç? Oğuz mənim, and olsun Allaha. Bir yer vardı, orada mən dedim, bəlkə sağa dönək. Əvvəla qabaqda, bizim Real TV-nin maşınının qabağında bir maşın əskər gedir, arxada bir maşın polis gəlir və bizə tapşırırlar ki, yarım metrdə yoldan sağa sığla çıxmaq olmaz. Bizim evə tərəf bir döngə vardı, ondan sonra 100 metrdə bizim evdə. Orada belə mənə dedilər ki, müəllim, ora niyə dönə bilmirik? Əskərlər mənə göstərdilər, minalar necə döşənib. İndi müəllim, söhbətimizə Azərbaycan jurnalistikası ilə davam eləmək istəyirəm. Qarşıdan Azərbaycan mətbuatının 149-cu il dönümü gəlir. Sizcə, Azərbaycan mətbuatı əkinçi ənənələrinə sadiqlik nümayiş etdirə bilirmi? Ümumiyyətcə deyim ki, Azərbaycan mətbuatının klassik nümunələri o qədər güclüdür sözün həqiqi mənasında. Sovet hakimiyyəti dağılandan sonra, 90-cı illərin əvvəllərində biz birbaşa demək, beynəlxalq jurnalistikaya söykəndik, qərb jurnalistikasına, Avropa jurnalistikasına söykəndik və elə bildik ki, bunların dediyi həqiqətdir, biz bunlara söykənməliyik. Jurnalistikanın prinsipləri var, dəqiqlik, qərəzsizlik, balanslılıq və s. Güya bunlardan, niyə güya deyirəm? Birazdan məlum oldu ki,
Rusiya-Ukrayna müharibəsi anında o informasiyalarla bağlı və Rusiyaya münasibətdə, Ukraynaya münasibətdə məlum oldu ki, bunlar deyirlər, biz dediyimizi, nəzər məsələləri siz eləyin, amma biz özümüz nə edirik, onu eləməyin. Ona görə də biz oradan uzaqlaşdıq. Bugün Azərbaycan jurnalistikası öz klassikasına söykənir. O klassikanın da başında Əkinçi qəzisi dayanır, Zərdabi dayanır. Bilirsiniz, bunlar elə ziyalılar oldular ki, bunlar təmənnasız zülümlər altında qəzet bıraxdılar. Zərdabi deyirdi ki, biz bu qəzeti oxumaya da bilərlər, amma damcı ki, mürur ilə daşı deşər, biz bunu hər gün cəmaata çatdıra-çatdıra bu oxuculara, biz onların demək, Azərbaycanda marifçiliyi inkişaf elətirəcək. Marifçiliyin bünövrəsi kimlə qoyuldu? Mirzə Fətəli Axundovla, Zərdabi ilə və ondan sonra məktəblər yarandı. Ona görə də sonra yaranan məktəblər, bax, Mirzə Cəlil məktəbi, Əlbəy Hüseynzadə məktəbi. Sizcə indi o məktəblər yaşayır mı müəllim, davam edir mi? O məktəblər xeyli dərəcədə yaşayır, amma yaşamadığı anlar da var. İtinasızlıq anları da var. Jurnalistikamızın müəyyən dərəcədə elə məqamlar oldu ki, o məqamlarda hiss elədik ki, jurnalistlərin bəziləri o hissə ki, yaşada bilmir, yaxud da heç yaşatmaq istəmir. Onlar o klassik jurnalistikanı yaxşı bilmirlər. Biz də yaxşı təbliğ eləməmişik. O ənənələr indi ad çəkə bilərsizmi? Hansı qəzetlər, mətbu orqanları davam elətdirir? Bax, o Əkinçinin ənələri. Məsələn, ənələrini. O həqiqətən o ənələri, əgər print jurnalistika, yazılı jurnalistikasını danışsam, 525-ci qəzeti məncə birinci yerdə dayanır. Şərq qəzeti o qəzetlərdən biridir. Ədalət qəzeti o qəzetlərdən biridir. Bax, bu mənada bir neçə belə, niyə mən daha çox müstəqil qəzetlərdən danışıram? Tipoloji xarakterinə görə müstəqil qəzetlər doğrudan da müstəqil olmalıdır. Bəziləri əlbəttə müstəqil deyil, ya iqtidara söykənir, ya müxalifətə söykənir və s. Amma adını çəkdiyim qəzetlər tipoloji xarakterinə görə müstəqil qəzetdir və onlar özlərinin müstəqilliyini həmişə hiss elətdiriblər. Azərbaycan jurnalistikasının inkişaf perspektivləri o qəzetlərlə bağlı olub və bugün də xeyli dərəcədə bağlıdır. Məllim, indi elektron saytlar, gündə bir sayt çıxır da həm də çoxalır bu saytlar və oxucunu aldatmağa çalışırlar. Məsələn, xüsusən başlıqla bağlı da. İnternet dünyası söz azadlığının ideal bir sahəsidir, ideal məqamıdır. Amma o ideallıqdan, o mətbuat, o azadlıqdan həm xalqı, milləti marifləndirmək mənasında da istifadə edənlər çoxdur. Mən elə həqiqəti, əsas qüvvə bunlardır. Bir də ondan istifadə edib, o nətər deyərlər, gəlir əldə eləmək, özdə o gəlir elə-belə gəlir deyil. Bəzən oxucu o deyəndə o tıkladığı anda elə bilir ki, boş söhbətdir. Amma o tıklanmaqların hamısı pula gəlir, çıxır. Üçüncü tip adamlar Azərbaycanın bugünkü səviyyəsini, bugünkü inkişaf yolunu görə bilmirlər, görmək istəmirlər. O görmək istəməyənlər xaricdə oturublar, özləri bilərlər. Amma bizim özümüzdə də, içimizdə də elələri var ki, bax o demək, azadlıqdan, internet azadlığından sui-istifadə edirlər. İctimai qınaq bizdə zəifdir. Bəzən o dediyiniz sərlöfələrə da daha çox inanırlar. Nəinki həqiqətə daha çox istinad eləmək mənasında. Həm də bizim jurnalistika sahəsində imza ola biləcək adamlar artıq yetişmir. Sosial şəbəkədə aktiv olurlar vətəndaşlar. Sanki vətəndaşların gətirdiyi jurnalistika, ənənəvi jurnalistikanı geridə buraxır. Və hətta alimlər də xəbərdarlıq edir ki, gələcəklə bağlı ki, süni intellekt artıq bütün məsələləri həll eləyəcək. Jurnalistika tamamilə bu peşəyə gözdən düşəcək. Çünki süni intellekt indi mətndə yazır, şəkildə çəkir, şiirdə deyir, bir çox şeyləri həll eləyir və gələcəyə bir qorxulu, bir bədbin proqnoz verirlər də. Sizcə doğrudan da mı bugün jurnalistikada ciddi boşluqlar var kadr olaraq və hətta gələcəkdə bu peşə artıq unudulacaq mı? Bu sosial şəbəkələr bu aydındır. Amma sözün həqiqi mənasında ayrı-ayrı qruplar var ki, jurnalistika ixtisası üzrə 3 aya, 4 aya, 2 aya jurnalist hazırlamaqla məşğuldurlar. Güya, bunu biraz dırnaq içində deyil. Heç birinə bizim, mənim iradım yoxdur. Amma bir məsələ var.
Jurnalistika fakültəsi ilə 4 illik təhsil və üstəgəl 2 illik magistratura təhsili ilə o 3 aylıq, 5 aylıq jurnalistika təhsili dırnaq içində tamam başqa-başqa şeydir. Amma jurnalistika fakültəsi olaraq biz onlara öz təpkilərimizi göstərmirik. Çünki biz öz üzərimizə düşən vəzifəni o qədər yüksək səviyyədə yerinə yetirməliyik ki, o cür qruplara ehtiyac qalmasın. Bax, bugün jurnalistika fakültəsinin öz proqram siyasətində, təhsil siyasətində bu məsələ gündəmdədir və biz onunla məşğuluq. Bilirsiniz, o təhsili bilməyən adam, tutaq ki, niyə hüquqi pozuntulara, insan haqqını pozmağa, təhqir eləməyə filan meyil eləyən və ona həvəslə gedən jurnalistlər var, bunu bu cür hərəkətlər eləyən. Çünki onlar kibin hüquqi tənzimlənməsi deyilən bir anlayışı başa düşmürlər, çünki onlar keçmirlər onu. Yaxud da kibin etik, jurnalistin etik normaları. Bax, onlar kibin hüquqi tənzimlənməsidir, jurnalistin etik normalarıdır, etikadır və s. Bax, bunlar jurnalistika fakültəsində klassikadan tutmuş bu predmetlərə qədər jurnalistika fakültəsində özünü göstərir. Yeni nəsil tələbələr necədir, jurnalistikaya maraqlıdırlarmı, ümumiyyətlə, həyatlarını jurnalist kimi görürlərmi? Belə bir prinsip var, jurnalistlər qəbul imtihanlarında iki tərəfdən bal toplayırlar. Biri qəbul imtihanı verirlər hamı kimi, oradan bal toplayırlar. Bir də bir müsabiqə deyilən bir şey var, oradan bal toplayırlar və o iki balı toplayanda bunlar tez qəbul olurlar, yəni yüksək bal toplaya bilirlər də. Bu, bizə biraz müəyyən dərəcədə mane olan bir şeydir. Niyə? Çünki bizim qəbul, tutaq, 150 nəfər, 200 nəfər ki, bizə qəbul olur, Azərbaycan sektoru, Rus sektoru, İngiliz sektoru, onların içində bundan istifadə edənlər çoxdur. Amma jurnalistikaya meyli olan abituriyentlərimiz və sonraki tələbələrimiz var. Məsələn, bu il lap birinci kursa, bir dənə hadisəni deyim sizə. Birinci kurs tələbələri uşaq jurnalistikası adlı bir fənni keçəndən sonra fikirləşiblər ki, biz elə bir jurnal bıraxaq. Siz inanın ki, onlar bir jurnal hazırladı. Demək, günə baxan jurnalı, uşaq jurnalı hazırlayıblar. Götürdülər, qoydular bizim stolumuzdur. Dekanla biz baxdıq. Bizim Aygün xanım var, bizim kafedrada, Milli Mətbuat tarixində. Onun dərsindən sonra hazırlanıb bu. Gördük, o qədər səviyyəli hazırlayıblar bunu. Bir ayın söhbətidir bu. Onu biz göndərdik bir nəşriyyata, demək, Zərdabi nəşriyyatına. O nəşriyyatın direktoru, demək, Elman müəllim də o qədər tələbiyə, gənclərə hörmət edən adamdır. Demək, onu biz 100 nüsxəni 100 manata, elə belə 100 manata alıb ki, uşaqlar inciməsinlər də. O jurnalı bıraxdılar. O bir hadisə oldu. Bax, bu belə tələbələrimiz var. Mən sonda jurnalist olmaq istəyən gənclərə 3-4 cümlə nə deyərdiniz? Jurnalist olmaq asan şey deyil. Jurnalistin içində vətən sevgisi olmalıdır. Vətənə sevgin varsa, sən jurnalistsən. Çünki o sevgi sənə hər şeyi verəcək. Vətən sevgisi, vətən sevgisi, vətən sevgisi. Çox sağ olun, müəllim. Gəldiyiniz üçün təşəkkür edirəm. Təşəkkür edirəm. Var olun. Əziz EdNews izləyiciləri, sizinlə sağollaşıram. Gələn görüşlərə qədər. Sağ olun.